bizim diqqətimizi çəkdiyi üçün həm işıqlandırdıq, həm də istəyirik ekspert, əmlak eksperti Ramil Osmanlıdan bir bu məsələ ilə bağlı fikir alaq. Ramil bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir. Ramil bəy, bu sözü gedən məsələ ilə bağlı sizin fikrinizi almaq istəyirəm. Burada kim haqlıdır? Zavodun səsindən evdə otura bilmirik deyən sakinlər, yoxsa zavod burada illərdir fəaliyyət göstərir deyən müəssisə rəhbərliyi? Burada təbii ki, hüquqi baxımdan məsələyə yanaşsaq, zavod rəhbərliyi haqlıdır. Çünki faktiki olaraq ərazidə məskunlaşma qeyri-qanuni həyata keçirilibdir. Yəni, orada məskunlaşan insanların əksəriyyətinin, mütləq əksəriyyətinin, indi sujetdən də görünür, qeydiyyat sənədləri qaydasında deyil və yaxud yoxdur. Bu da onu deməyə əsas verir ki, həmin şəxslər əvvəlki dövrlərdə, yəni o zavod fəaliyyətsiz olduğu dövrlərdə müxtəlif formalarla, formalardan istifadə edərək orada qeyri-qanuni məskunlaşıblar. Buna kim cavabdehdir məsələsinə təbii ki, onu soruşmaq istəyirdim. Yerli icra hakimiyyəti orqanları cavabdehdir. Amma cavabdehlik məsələsinin arxasında dayanan ən böyük problem ondan ibarətdir ki, burada artıq bir sosial məsələ ortaya çıxır, sosial problem ortaya çıxır. Burada onlarla sakindən söhbət gedir, hansı ki, küllü miqdarda vəsait sərf edib, orada məskunlaşıblar. Amma bütün hallarda mən hesab edirəm ki, burada sakinlərin indiki halda iradları mənəvi baxımdan haqlı olsa da hüquqi baxımdan doğru deyil. Bənzər hadisələr ümumiyyətlə çox olur da. Hər belə görürsən ki, müəyyən istər qatar yolu fəaliyyətini dayandırıb, hə, ərazini satırlar, sonra fəaliyyətə başlayandan sonra başlayırlar problem yaratmağa ki, burada səs olur, iyi gəlir, qoxu gəlir, səs-küy olur, yata bilmirik və s. və ilaxır. Ümumiyyətlə bu cür yerlərin satılmasına indi Rahildən də soruşuram ki, onda bunu zavod rəhbəri mi satıb, bələdiyyə mi satıb, kim icazə verir o evlərin tikilməsinə? Bir deyil, beş deyil. Ümumiyyətlə dövlət torpaq və obyektlərinin alqı-satqısını bələdiyyə və yerli icra hakimiyyətlərinin həyata keçirməsi qeyri-qanunidir. Yəni, nə bələdiyyənin, nə rayon icra hakimiyyətinin belə bir hüququ yoxdur. Bu proses Azərbaycan Respublikasında qanunvericiliyi ilə tənzimlənir və əmlak məsələləri dövlət xidməti bu belə deyək də, prosesin əsas icraçısıdır. Yəni, dövlət obyektlərinin siyahısı hazırlanır. Bu siyahı hazırlandıqdan sonra təbii ki, bilavasitə ölkə rəhbərliyinin fərmanı ilə icraçı qurum kimi əmlak məsələləri dövlət xidmətinə təqdim olunur və xidmət həmin obyektləri qanunvericiliyə uyğun olaraq hərraz vasitəsilə və yaxud investisiya proqramı ilə satışa çıxarır. Yəni, bu halda, indiki halda rayon icra hakimiyyəti və bələdiyyə burada sadəcə qeyri-qanuni olaraq, yəni öz belə deyək də, səlahiyyətlərindən istifadə edərək müxtəlif sövdələşmə yolu ilə vətəndaşlarla razılığa gəlib, orada onlara ev tikmək üçün şərait yaradıb. Yəni, özəlləşmədən ümumiyyətlə söhbət gedə bilməz. Bir daha qeyd edirəm ki, qanunvericiliyin tələbləri tam fərqlidir. Əgər əmlak məsələləri dövlət xidməti bu cür obyektləri satışa və yaxud özəlləşməyə və yaxud investisiya layihəsinə çıxarmıyorsa, onun özəlləşməsindən və yaxud satılmasından söhbət gedə bilər. Ramil bəy, qısaca olaraq fikrinizi alım. Bəs indiki halda çıxış yolu nədir? Yaxşı, indi artıq bu torpaq satılıb, adamlar ev tikiblər, burada da zavod işləyir. Çıxış yolu nədir? Nə düşünürsünüz? İndiki halda təbii ki, durub iddia etmək olmaz ki, birdən-birə zavodun fəaliyyəti dayandırılsın və yaxud o çox sayılı şəxslər oradan köçürülsün. Təbii ki, gələcək üçün, ümumiyyətlə, Bakı şəhərinin baş planında da var. Şəhər mərkəzində və mərkəzə yaxın olan ərazilərdə yerləşən sənaye obyektlərinin nəzərdə tutulmuş ərazilərə köçürülməsi ilə bağlı. Hesab edirəm ki, həm sakinlər, həm zavod rəhbərliyi bu belə deyək də, qərarlara hörmətlə yanaşmalı və müəyyən ortaq bir razılaşmayla, uzlaşmayla orada öz fəaliyyətlərini və yaşamlarını davam etdirməlidirlər indiki halda. Təşəkkür edirik, Ramil bunu, bəy. Bunu edə bilmirlərsə, məhkəmə qaydasında bu məsələyə baxıla bilər. Minnətdarıq, var olun. Səhər-səhər suallarımızı cavablandırdınız. Ramil Osmanlı idi ekspertimiz bizimlə telefon bağlantısında, birbaşa bağlantıda daha doğrusu suallarımızı cavablandırdı.